adım Mahinur, 15 yaşdayam. Hazırda grafik dizayn kursunda oxuyub gəlirəm. İkinci ayındamız. Özü məni öydəkilər Python kursuna bərcək edirəm. Lakin ona qızıqışım yox. Mən rəsim çizir, hər xil ideyalar bilən işləyir. Şunin nərsələrə qızıqışım boğan üçün dizayn tələdim. İki ayın içində bizə köp nərsələr örgəndik. Məsələn, rəsmə saya bər işləni, qırqıb alıb, hər xil fon bərib işləşləni. Dərçələrən bizə dedim, pozitivni kəyfiyyət bilən ötədi. Ustazımız başta özlərini kompüter monitorda çüntürb bərədilər. Kiyin, çün dizləmdə soruyadılar, gərə yox desək, çünməyə hər bir okulçunun özünü yanına varıb, individualini ətəb çüntürb bərədilər. Şunda özlərimiz işləb görsətgənimizdən kiyin, olanam işan çıkamıl bolub, çüngənimizə kiyin, başqa tema ötədilər. Grafik dizaynı çıxarım, köp nərsələrə, məsələn, özüm kompüterdə rəsim işləşdən taşqarı özümə rəsim çizibam duramam. Qoş keçdiş, özüm rəsm alış, məsələn, şimdi nərsələrə qızıqamam ki. Portfolio özüm açıb qoyubmam, ləkin hələ heç kim yox kanalımda. Onun üçün isə hələ demam, yaxşıraq nələni, postlanı işləb çıxarğanım yox. Hələ işləgən nərsələrimi məsələn, birinci dərsində nav işləgən bulsaq, şundan ta hazır ki, işləgən rəsimlərimə çatışaq gələtirmən, ştəbi kiyin axırda qaysi level-dan başlaqanımı nəsi üçünüm, unutmaqlıq üçün gələcəkdə özü çıx, grafik dizaynı polini örgənir, xəli bir də 3 ay örgənib boğandan kiyinəm, toxtatıb qoyuş gərəkməzdi bolman, köp təcribələt görüş gərək, bundan taşıqarıyam. Кейін архитектура дизайны өрген үшінетім ба. Мотивация атанамның маған болған ішанчы. Нәчіндәсі шынен өйе барып, көзлеріне қарасы, сіздәйін бі күтіп тұрадыладың. Өзі, нау десем, сізден бір үмітленіп тұрадыладың, үмітвар болып тұрадыладың өргенчек атамлара. Башта тез нәтижеге ерішше қаракет әтмәсілік керек. Астан-астан этап-метап чықып. Bir nərsəni örgənib durub, uca şunu köp təkrarlaş gərək. Bir örgəndizmə, boldu başqa temağa tez ötük etməsilik gərək, həm tez nəticəni xalamasılıq gərəkdən. Köpraq təcrübə ətib görəb, köp temalanı təkrarlab, öz üçün qıyım boğan nərsələnəm düşünüb. Bizərə ustazımız zamayt adladan, mən örgətgən nərsələni yadlaba manla dedi. Bunu düşünüb asızla, kiyin işləb biləsilə dedi, yadlaba asızla. Köp yerlərdə ona yadlanqan nərsələn qollatılmaq istədikdən, şünçün düşünüb ki, yəni işləş gərəkdir.